İstəmirəm ona aid nəsə daşıyım içimdə. Tahir qurtardı, nə sən başlamısan? Sən nə vaxtdan mələyə görə bir də narahat olursan? Turan, doğrudan nə olubsan? Sən niyə bu qədər narahatsan? Niyə mən başa çıxıram? Sən məni məcbur elədin ki, ailəm atım. Nə ailə ailə salımsa, sən ailəm var. Mən onun danışına bax, qeysə. Ailə dağılıb qutarıb geyib də. Çıx cəhənnəm oraya yaşar. Yox, mən rahat ola bilmirəm burada. Ged otağın yanında yaşa. Çıx, ged. Bunu sən məni... Hə, qovuram. Nə dedin sən? Mən səni sevirəm. Sən atan nə əldən qoyur, nə yardan doyur. Qərar versin ki, kişidir. Bu nədir belə? Atan eləməsi, Turan. Bu dəfə heç özüm də başa sımıram, heykənim. Belə bivec valideynlərdən, belə yaraşıqlı, belə ağıllı, mənalı insan başa çıxa bilmirəm də. Xəyanət 17 yanvar saat 22-də Xəzərdə.